Əziz dostlar, bugünkü gün Nicət Ailəvi restoranın işçiləri olaraq sizə pomidor yumurtanın necə bişirilib hazırlanmasını çəkib göstərəcəm. Hal-hazırda pomidorumuzu doğrayırıq. Doğradıqdan sonra tavaya tökürük. Tavaya tökdükdən sonra biraz ağzını örtürük, tam pomidor bişir. Pişdikdən baxırıq ki, bişib, pişməyib. Hal-hazırda gördüyünüz kimi bişib. Pişəndən sonra yağın əlavə edirik. Yağda bir xeyli qovururuq. Tam pişdikdən sonra biber doğrayırıq, acı biber, zevqə uyğun. Sonra duzunu vururuq. Karıştırırıq. Demək olar ki, tam hazırdır. İndi bunun tuzunu da vurduq. Keçirik yumurtasını qırmağa. Növlər müxtəlifdir. Kimi qarışdırıb yumurtanı vurur, kimi töv qlazok şəklində. Biz bugünkü gün beləncəsini hazırladıq qlazok şəklində. Növlər müxtəlifdir dediyim kimi. Siz necə belə xoşlayırsınızsa kanalıma abunə olun. Yeni videoları izləyin və xəbərdar olun. Çox sağ olun. Baxdığınız üçün minnətdaram.